Rəhman və Rəhim olan Allahın adı ilə. Salam, hörmətli tamaşaçılar. Qlobal TV-nin efirində Allaha doğru proqramında hər birinizi xoş gördük. Aşura günü Seyyid-üş-Şühada, İmam Hüseyn əleyhissalamın şəhadətə çatdığı gündür. Pak imamların və tərəfdarlarının matəm və hüzün günüdür. Bununla bağlı olaraq mövzumuz Aşura günü haqqında olacaq. Qonaqlarımız isə dəyərli ilahiyyatçı Ruslan Rəhimov. Salam, acı, xoş gördük sizi. Salam, çox sağ olun, mən də sizə xoş gördük. Allah köməkiniz olsun. Və dəyərli əhl-i beyt məddahımız Sənan Sarıyevdir. Sizə də xoş gördük, Sənan Bey. Çox sağ olun, Allah köməkiniz olsun. Dəvətinizi qəbul edib gəldiyiniz üçün ilk növbədə minnətdarımızı bildiririk. Çox sağ olun. Siz sağ olun ki, bizi dəvət edəmişsiniz. Sağ olun. Sağ olun. İlk növbədə hazır Kərbəla haqqında danışaq. Kərbəla hadisəsi haqqında, Aşura günü haqqında nə qədər də danışılsa, mühüm nöqtələr, mövzular bir o qədər də ortaya çıxır. Elə ilk növbədə Aşura günün əhəmiyyəti haqqında söhbət edərdik. Bismillahirrahmanirrahim. Bəli, düz buyurdunuz ki, Kərbəla hadisəsinin barəsində nə qədər danışılsa da, ta bildiyimiz kimi, 1400 ildən çoxdur ki, bu hadisənin baş verib. Amma baxırıq ki, bugün insanlar yenə də Kərbəlanı qeyd edirlər və Kərbəlanı unutmurlar. Xüsusən son dövrlər Ərbəyin ziyarəti bildiyimiz kimi nə qədər məşhurdur və milyonlarla insan Ərbəyində İmam Hüseynin 40 günlərində İmam Hüseynin ziyarətindən tələsirlər. Biz bu şeylərin hamısını müşahidə edirik və bu işin Allah üçün olduğunu, daha doğrusu Allah üçün olduğunu və qiyamətə qədər də yaşayacağını bildirir. Tabi bunun barəsində nə qədər hədislər və nə qədər tarixi hadisələr, hamısı da məlum məsələdir ki, bu mövzulara girmək istəmirəm. Kərbəla gün, Aşura gününün əhəmiyyəti, bunun barəsində də əsasən sözümüz. Mən deyərdim ki, bir neçə yönündən bu məsələni danışmaq olar. Bir neçə yönündən alimlər də ki, şükür Allaha, bu barədə nə qədər təfsirlər, nə qədər şərhlər, izahlar, əqli dəlillər, yazılı dəlillər, yəni hədis və ayələrlə, bu kimi məsələlərlə hamısını izah edirlər və bizlərə çatdırıblar. Hamısının Allah dünyalarını və ahirətlərini xeyirli etsin. Mən də bir tərəfindən danışmaq istəyirəm ki, Aşuranın, Aşura günündən nə qədər danışılsa da, bu günün köhnəlməməsi, daha da günü-gündən vaxt keçdikcə təravətlənməsi. Əvvəla bunu deyək ki, Aşura günündə imam qətlə yetirildi. Elə bu işin özünün nə qədər dərin bir məsələ olduğunu bildirir. Ki, yəni Əhl-i Beyt imamlarından bildiyimiz kimi 14 məsumumuz var. Peyğəmbər, Həzrət Əli xanım Zəhra və Həzrət Əli xanım Zəhranın övladlarından davam edən 12 imam. Yəni Həzrətənin özü ilə birlikdə 12 imam, 14 məsum. Bu imamlardan, məsum imamlardan birinin Aşura günü şəhadətə yetdiyi gündür. Bu elə bu hadisənin yaşaması üçün, ta qiyamətə qədər yaşaması üçün kifayət ki, bunun barəsində danışaq. Baxın, Həzrət Peyğəmbər, tarixə nəzər salsaq, Həzrət Peyğəmbər ki, risaləti gətirdi. 40 yaşında artıq Həzrət Peyğəmbərə vəh gəlir ki, Həzrət Peyğəmbərə İqra bismi Rabbi kəllədi xələd, oxu yaradan Rəbb, səni yaradan Rəbbinin adı ilə ki, Peyğəmbər təbliğatına başlayır. Həzrət Peyğəmbərin missiyası var da məlum məsələdir. Bəli, Həzrət Peyğəmbər imamdır və eyni zamanda Peyğəmbərdir. Allahın elçisidir, rəsuludur. Bu məlum məsələdir. Amma mən istəyirəm ki, missiya məsələsindən əvvəlcə deyim ki, Əhl-i Beytin özünün bir missiyası var. Peyğəmbərin özünün bir missiyası var. Eyni zamanda da Əhl-i Beytin özünün bir missiyası var. Nədən ibarətdir? Həzrət Peyğəmbər ki, dini gətirib. Həzrət Peyğəmbərin əsas missiyası bundan ibarətdir ki, Həzrət Peyğəmbər İslamı tanıtdırsın. İnsanları müsəlmançılığa gətirsin. Və Həzrət Peyğəmbər onların arasında seçim eləmir. Hansı yaxşı müsəlmandır, hansı daha yaxşıdır, hansı yaxşıdır, hansı məlum məsələdə sonradan nə qədər ki, Peyğəmbərdən sonraki hadisələr baş verir. Həzrət Peyğəmbərin vəzifəsi onları ayırmır. Sadəcə olaraq insanları bir çətir altında, belə deyək, İslamın bayrağı altında toplamalıdır. Hər kəsi müsəlmançılığa gətirməlidir. Amma imamın bir missiyası var ki, imaməti qəbul etmək, imamətin vilayəti qəbul etmək gətirir, bir şərafət məsələsinə çıxardır.
Hətta başqa misallar da demək olar. Məsələn, onlar daha doğrusu ədaləti tam başa düşürdülər, əhl-i beyti qəbul edirdilər. Təbii ki, başa düşmədilər deyə qəbul edə bilmədilər, etməyənlərdən gedir söhbət. Bir də şərafət məsələsi var imamət. Baxın, Quran ayəsi buyurur ki, Rədd surəsi 7-ci ayədə, əvvəlini demirəm, ayənin əvvəlini demirəm, axırlarında belə bir yerə gəlir ki, Həzrəti Peyğəmbərə müraciət edir ki, Əntə munzir, sən qorxudansan, sən insanlara öz dinini çatdıransan, Ənt, yəni Həzrəti Peyğəmbərə müraciətdir, məlum məsələdir, Həzrəti Rəsulallaha müraciətdir. Ardıcə buyurur ki, وَلِكُلِّ قَوْمٍ هَادٍ Hər qövmün bir hidayət edən imamı var. Baxın, əvvəldə dediyimiz məsələ, Allah, Peyğəmbər və imamın sanki missiyasını ayırdı. Hətta başqa bir ayədə isə, yenə də Peyğəmbərinə deyir, sən qorxudansan, Əntə munzir və deyir, haqq hesab çəkmək mənim işimdir. Hətta belə baxsaq, missiyaların içərisində özünün də missiyasını bir yerə qədər ayırır ki, mən haqq hesabı çəkənəm, ya Peyğəmbər, sən çatdıransan, Və məsum imama da deyir ki, təfsirçilər, təbii ki, bu likullə qomin had təfsirçilərin fikri budur ki, bu əhl-i beyt imamlarının işarədir də. Çünki əhl-i beyt imamlarına, əhl-i beyt imamlarından başqası ola bilməzdir bu. Başqa bir yerdə necə deyir? Ətiyullah və ətiyur rəsul və ulul əmri minkum. Allaha itayət edin, Peyğəmbərini itayət edin və özünüzdən olan əmir sahiblərinə. Yenə təfsirçilər deyilər ki, həmin əmir sahibləri bildiyimiz əhl-i beyt imamlarıdır. Yəni, başa ağınla oturub təhlil eləyəndə, ümumiyyətlə, heç təfsirlərə baxmasaq da, başa düşürük ki, Allah özündən sonra Peyğəmbərin itayətini və Peyğəmbərin itayətindən sonra özü ilə Peyğəmbərinin yanında da hər kəsin itayətini qoymazdı. Hər kəsin itayətini gətirməzdi. Ailə bu göstərdir ki, əhl-i beyt imamlarının özünə şamildir. Eləcə də həmin bu likulli qovmin had, hər bir qövmün özünün hidayət edən bir imamı var. Və əvvəldə dediyimiz kimi, Aşura gününün yaşamasının ən əsas səbəblərindən biri kimi bunu qeyd edirəm ki, yəni Aşura günündə həmin o hidayət edən imamlardan biri, Allahın höccəti olan İmam Hüseyin əleyhissalamı qətlə yetiriblər. Elə bütün mövzunun bunun başında bağlasaq ki, bu kifayətdir ki, elə İmam Hüseynin qətlə yetirilməsi, Aşura gününün yaşamasının bir səbəbi budur. Ondan qalan bəzi məsələlər var ki, İmam Hüseynin işinin Allah xatirinə olması, İmam Hüseynin atdığı hər bir addımın Allahın razılığına qazanması məqsədi, yolunda olmasıdır. Ümumiyyətlə, baxın, Allah iş Allah üçün olanda daha qiymətli olur, daha dəyərli olur. Daha qiymətli olur, ümumiyyətlə, belə olmalıdır. Bunun başqa bir yolu yoxdur. İş Allah üçün ki, yerinə yetirilir. Bunun başqa bir yolu yoxdur. Qiymətlidir bu iş. Baxın, Həzrəti Peyğəmbər ilə bu dini gətirən şəxsdir, ki, onu demirəm, məsələn, Həzrəti Əli, xanım Fatimiyə Zəhra, günü-gündən təravətlənir. Bir dənə misal var, o əhl-i sünnət alimi gətirirdi bunu, İbn Əbil Hədid. Deyirdi, Həzrəti Əlini ətir şüşəsini ki, sındıranda ki, əti daha çox yayılır. İstilə çaradan aparsın, amma daha çox yayılır. Həzrəti Əliyə belə ünvanlayır. Bu misalı gətirirdi ki, Həzrəti Əlini nə qədər ki, tarix boyu vurdular, istədilər ki, Həzrəti Əlinin adı tarixin səhifələrindən silinsin və yaxud da ki, saxta hədislər meydana gətirdilər. Həzrəti Əlinin özünün barəsində deyilən dəyərli sözləri, Həzrəti Əlinin düşməninin barəsində ünvanına işlətdilər həmin o dəyərli sözləri. Yenə də bacarmadılar. Və Allah öz dinidir, nurunu tamamlayır. Allah öz dinini tamamlayacaq, mümkünü yoxdur. Və işi İmam Hüseynin qiyamının, Kərbalanın, Aşuranın əsas mahiyyətinin Allahın razılığı üçün həyata keçirilməsidir. İmam Hüseyin əleyhissalam nə edir? Ona görə də İmam Hüseyin əleyhissalamın Aşura hadisəsinin hadisəsi köhnəlmir, aradan getmir. Öz təravətini qoruyur, saxlayır. Nə qədər, baxın, bugün dünyaya nəzər salsaq, dünyada nə qədər elmi, texniki tərəqqi var? Nə qədər? Yəni, artıq insanlar nələri kəşf ediblər, nələri ortaya qoyublar. Amma böyük İslam filosoflarından biri Şəhid Mürtəzə Mütəhərrə deyirdi ki, bu qədər insanların bu qədər elmi, texniki tərəqqisinə baxmayaraq, Amma insanlar insanlıq baxımından irəli gedə bilməyiblər. Əksinə deyil, tarixin ən qaranlıq dövrünə qayıdırlar. Mən bunu təbii ki, hər kəsə şamil etmirəm. Biz nikbini gələcəyə ümidlə baxan adamlarıq. Biz düşünürük ki, və bu düşünürükdən əlavə də Allahın Quran-ı Kərimdə əhdi də var, vədi də var ki, yer-üzü salih bəndələrin mirasıdır. Və bugün gələcək. Və dünya artıq ona doğru addımlamaqdadır. Sadəcə olaraq, o böyük qüvvələrin
insanlığın əleyhinə işləyən qüvvələrin bu qədər şeyindən danışmaq istəyirəm ki, insanlıq baxımına irəli getməməsində. Bunlar maddi nə qədər şeylər varsa hamısına çatıblar, amma mənəviyyat baxımından çox geridə qalırlar. Mənəviyyatı daha doğrusu geri atırlar. Və İmam Hüseynin qiyamının əsas səbəbi, əsas məqsədi həmin bu insanlığı irəli aparmaqdır. İnsanlığı yaşatmaqdır. Allahın dinini insanlara çatdırmaqdır. Din ümumiyyətlə insanların xoşbəxtliyi üçündür də. Din insanların xoşbəxtliyindən ötürüdür. Din ümumiyyətlə Həzrəti Peyğəmbərə nazil olan din, eləcə də Həzrəti Peyğəmbərdən əvvəlki peyğəmbərlərə nazil olan din, ki, məsələn, Həzrəti Musa, Həzrəti İsa, ki, onların da səmavi kitablar nazil olub. İndi bu gün işimiz yoxdur, təhrif olunub, bəzi məsələlər dəyişdirilib, bundan işimiz yoxdur. Amma məqsəd, qayə nədən ibarətdir? İnsanlar xoşbəxt olsun. İmam Hüseyn də bu yolun şəhididir. Və bütün gördüyü işlərin hamısı Allahın razılığını qazanmaqdan ötürüdür. İndi təsəvvür eləyin, bu cür mükəmməl bir din, insanlığın xoşbəxtliyinə çatacaq bir din ki, insanların əsas məqsədi bunlar, ümumiyyətlə, insanın yaradılışının məqsədi bunlar ibarətdir ki, insan kamilliyə çatsın. İnsan dünya və ahirətdə saadətə qovuşsun. Din bunun üçün gəlir. İnsan kamil olmaqdan ötürü din gəlir ki, insan onlara əməl etsin və kamil olsun. Və neynəsin, dünyası da xoşbəxt olsun, eləcə də ahirətdə xoşbəxt olsun. Əbədi bir aləmə qədəm qoysun və orada xoşbəxt olsun. İndi təsəvvür eləyin, bu din gəlib və qalıb Muaviyə və Yezid kimi kəslərin əlində. Muaviyə və Yezid kimi kəslərin əlindədir. Əvvəldəki ayə dedi, Ətiyullah və Ətiyur Rasul ulləmri minkum. Ki, sizin əmriniz... Peyğəmbərə, Allaha Peyğəmbərə itaət edin və eləcə də özünüzdən onun əmir sahiblərini itaət edin. Bunlar iddia edirlər ki, biz İslamda bunu konkret birbaşa iddia etməsələr də, mən deyim də, yəni Muaviyənin iddiası bundan ibarətdir ki, həmin ulul əmri minkum ayəsi mənə aiddir. Yəni, bunun missiyası bunu görsədir. Yəni, nə? Muaviyə hər hansısa bir addımı atırsa, İslamın adına yazılır. Yəni, İslam müsəlmanların başında oturan bir xəlifənin atdığı addımların hamısı Muaviyə, məsələn deyək, cümə namazını ikinci gün qılsa, hamı deyəcək ki, Peyğəmbərin dinində bu var. Yəni, belə bir xoşbəxt din, insanlar üçün nazil olan din gəlib Muaviyənin haşimiyyət altında qalıb. Muaviyə rəhbərliyi edir belə bir dinə. Eləcə də əvvəldə gətirdiyimiz misallar ki, var idi, Həzrət Əlinin şəninə uyğun. Ki, Həzrət Əlinin nə qədər şəni var və Peyğəmbər onun barəsində nə qədər sözlər deyib. Hətta təfsirçilər deyirlər ki, İbn Abbasdan da səhvləməmsə bu rəvayət var ki, Quranın 300 ayəsi ələləsəlamı tərif edir. Quranın 300-dən çox ayəsi ələləsəlamı tərif edir. İndi Muaviyə gəlib bir hakimiyyət qurub ki, əslində, hakimiyyət qurmuyub, İslamın xəlifəlik kürsüsündə elə oturub ki, Həzrət Əliyə lənət oxudurur. Əleyhissalama lənət oxudur. Tarixin neçə illik səhifəsi vardır. Səhv eləməmsə 80 il deyirlər. 80 il deyirlər ki, Əleyhissalama cəmaat cümə namazının qunutunda lənət oxuması edir, deyirlər ki, namazın batildir. Bunu Əleyhissalamın ünvanı işlədirlər. Və insanları bu cür hidayət edəcək bir imama, görün Muaviyə kimi şəxs hansı damğaları vurdurur, insanları qorxuzaraq hansı işləri həyata keçirdir. Bu hadisələri müşahidə etdikdə, biz deyirik ki, İmam Hüseyn əleyhissalamın vəzifəsi idi Kərbəla qiyamını həyata keçirtmək. Və bu nədən qaynaqlanırdı? Allah istəyir ki, dini yaşasın. Düzdür. Və Allah höccətlər göndərib. Höccətlərin vəzifəsi nədir? Bu dini yaşatmaq. Bu dini qorumaq. İndi bu gün əgər Muaviyə kimi bir şəxsin və yaxud da Yezid kimi bir şəxsin əlində qalıbsa bu din, İmam Hüseyn mütləq şəkildə neynəməlidir, bu qiyamı həyata keçirtməlidir. İstər o 30 min, onun düşmənin ordusu 30 min olur, olmur 40 min olsun. Çünki həcc ziyarətini bilir də, həcc ziyarətini yarıda kəsir və Kərbəlaya doğru addımlayır. Kərbəlaya doğru İmam Hüseyn əleyhissalam addımlayır. Gəlir, neynəsin, insanlara hidayət eləsin. Yol boyu da İmam Hüseyindən nə qədər soruşurlar. Bu qədər adamdan o qədər adamın qarşısına çıxmaq olmaz. Yezid səni qətlə yetirəcək. Hər kəsə də bir söz deyir. Hər kəsin tutumu nə qədərdir? Nə qədər başa düşəcək? Hər kəsə də bir söz deyir. Birinə deyir ki, Allah məndən bunu istəyir. Birinə deyir ki, mən
babam peyğəmbər və atam Əlinin yolunu diri saxlamaqdan ötürü bu qiyam edirəm. Əslində burada bir dənə incə nöqtə var bu hədisdə. İmam Hüseyn özünü dinlədi. Yaxşı, Allah nəzərimə gətirdi dedim. Deyir ki, peyğəmbər və babam peyğəmbər və atam Əlinin yolunu davam etdirirəm. İmam Hüseyn əleyhissalam əslində öz addımlarını peyğəmbərə və Həzrət Əliyə bağlamaqla bildirir ki, məndən yuxarıda İmam Həsən var idi. Ondan sonra babam peyğəmbərdir və ondan sonra da Həzrət Əlidir. Ki bundan sonra da bizim haqqımız idi. Bu incə nöqtəni İmam Hüseyn əleyhissalam həmin sözdə bizə çatdırır. İndi tarixdəki Yezid və ya Muaviyə və yaxud da ki Yezid. Əslində İmam Hüseynin qiyamı Yezidin hakimiyyət dövrünə düşür də təsadüf edib. Sadəcə mən Muaviyə və Yezidin hər ikisindən danışıram. Bu kimi hadisələr İmam Hüseyn əleyhissalam müşahidə edir və İmam Hüseyn əleyhissalamın ən əsas qayəsi nədir? İnsanları yaxşılığa çəksin. Yaxşılığa dəvət eləsin. İnsanlara başa salsın ki, əslində pisliyə doğru getmək yox, yaxşıya doğru getmək lazımdır. Və İmam Hüseyn bunu az adamı ilə olsa da, Kərbəla çölündə o cür qətlə yetirilsə də həyata keçirdir. Onlara başa salır. Və çox gözəl də nəticələnir. Düzdür, əvvəl-əvvəl elə bilirdilər ki, İmam Hüseyn əleyhissalam Kərbəla çölündə İmam Hüseyn əleyhissalamın qiyamı nəticə vermədi. Çünki qalib gəlmədi axı zahirə. Qalibiyyət necə olar? Bir insan qarşı tərəfi qətlə yetirər, öldürər. Və onun qiyamı yaşayar. Amma İmam Hüseyn əleyhissalamda belə baş vermədi axı. Yaşadı düzdür. Amma düşməni qalib gələ bilmədi ki. Heç mümkün də deyildi qalib gəlməsi. Əslində bu İmam Hüseyn əleyhissalamın qiyamının bir növ həqqaniyyətini sübuta yetirir. O ki, istəyirlər ki, Əhləbeytə damğa vursunlar, Əhləbeytə ləkə yaxsınlar ki, İmam Hüseyn hakimiyyət üstündə davaya getmişdi, iki əmoğlu idi orada, torpaq üzərində bir-birilə vuruşdular, döyüşdülər. Var da bu, bəzi insanların dillərində var. Əslində İmam Hüseyn elə həmin o az bir dəstə ilə Kərbəla çölündə o qədər qoşunun qarşısına çıxmasının həqqaniyyəti, bir də bu haqq tərəfliliyini sübuta yetirir ki, ağılla oturub təhlil eləsən, onsuz da bilirsən ki, ola qalıb gələ bilməyəcəksən. Amma İmam Hüseyn bu işi icra edir. Deməli, hədəf başqadır, məqsəd başqadır. Allahın razılığıdır, Allahın rizayətidir, Allahın əmrini icra etməkdir və insanların bunun sayəsində də xoşbəxt yaşamasıdır. Əvvəl-əvvəl başa düşmürlər, elə bilirlər ki, İmam Hüseyn qalib gələ bilmədi. Amma filosoflardan biri deyir ki, 3 il keçmədi ki, Məkkədən gələn, Mədinədən gələn müsəlmanlar gəldilər, oradakı hakimiyyəti gördülər, onda İmam Hüseynin qiyamını başa düşdülər. İmam Hüseyin hərəkət edərkən, Məkkədən Kərbəlaya doğru, İraqa doğru hərəkət edərkən, onlar başa düşməmişdilər. 3 il sonra ki, gəldilər, Yezidin etdiyi o işləri gördülər. Yezidin etdiyi o hadisələri gördülər ki, o müəyyən heyvanlarla oynaması, nələri saxlaması, şərab içməsi, bu kimi hadisələri müşahidə eləyəndən sonra İmam Hüseynin qiyamını başa düşdülər. Bu göstərir ki, və bu günümüzdəki hadisələr, Kərbəla hadisəsinin barəsindəki danışırıq, bu kimi hadisələrin hamısı göstərir ki, İmam Hüseyn əleyhissalamın qiyamı Allahın razılığını qazanma və insanların xoşbəxtliyini ələ gətirmək idi. Yəni, insanları pislikdən yaxşılığa doğru çağırmaq idi. Həzrət Əli əleyhissalam necə buyurur əmr bir məruf barəsində ki, yaxşılığa doğru, insanlar yaxşılığa çəkmək barəsindəki danışdı. Bu, birlikdə bizim dinimizin, ehtiqadımızın əsas sütunlarından biridir, bir neçə vacibindən biridir ki, İmam Həzrət Əli buyurur ki, əmr bir məruf insanların ən yaxşı əməlidir və hər bir cəmiyyətin sabitliyi, səadəti, sabitliyi o cəmiyyətdə əmr bir məruf məsələlərinə necə yanaşılmasından asılıdır. Və İmam Hüseyn əleyhissalam baxır ki, gəldi insanları həmin bu səadətə çatdırmaq üçün, bu xoşbəxtliyə yetirmək üçün bu addımları atdı və bu gündə İmam Hüseyn əleyhissalamın qiyamı yaşayır və qiyamətə qədər də yaşayacaq. Bəli, çox sağ olun, güzel ətraflı söhbət ediniz. Hətta hədisi buyurdunuz, babam peyğəmbərin yolunu gedirəm. Bu doğrudan da özü göstərir ki, yəni ey müsəlmanlar, məndə ki irad tutursunuz və yaxud da fikir söyləyəsiniz ki, ehtiyac deyil. Yəni peyğəmbər burada olsaydı bunu edərdi. Bunu göstərisidir. Təşəkkür edirik. İndi sizə sözü istəyərdik. Dəyərli Əhləbeyt məhəddəmizə verək. Buyurun. Hüseynə yerlər ağladı. Hüseynə yerlər ağladı. Hüseynə göylər ağladı. Hüseynə göylər ağladı.
başın kəsəndə qatilin, başın kəsəndə qatilin, əlində xəncər ağladın, əlində xəncər ağladın. Çıxanda şimri sinəyə, çıxanda şimri sinəyə, oturdular xəzinəyə, oturdular xəzinəyə, xəbər gedib Mədinəyə, xəbər gedib Mədinəyə, Bəqidə madər ağladı, Bəqidə madər ağladı. Demə qara yeləsmədi, qürubə gün tələsmədi, Hüseyn namazı kəsmədi, Əbadək bər ağladı, Əbadək bər ağladı. Mələklərə xəbər çatıb, gəlin Hüseyn qana batıb, qoşun sınıb, ələm yatıb, o hal ələ şər ağladı, o hal ələ şər ağladı. Qoşun münəzzəm oldular, o qətligahə doldular, daş atdılar, yoruldular, gül oldu pər-pər ağladı, gül oldu pər-pər ağladı. Gəzirdi bacı qardaşın, gəzirdi bacı qardaşın, nə qardaş eşqi yoldaşın, görəndən izədə başın, görəndən izədə başın, həyal xahər ağladı, həyal xahər ağladı. Ölürdü Zeynəb az qalan, qədəm qədəm gedib dalar, Rüqəyyə hardasam bala, babava kafər ağladı, babava kafər ağladı. Qoşun töküldü qarətən, qoşun töküldü qarətə, vurublar od dəyanətə, xiyam-i ali ismətə, alov çəkən dər ağladı, alov çəkən dər ağladı. Balalar az qalır ölən, qoşun vurur gülə gülə, ayaq tutan qaçır çölə, baxıb gülənlər ağladı, baxıb gülənlər ağladı. Göyə nəvə yetirdilər, göyə nəvə yetirdilər, qaçanları gətirdilər, neçə qızı itirdilər, neçə qızı itirdilər,
hərəm səra səraqladın, hərəm səra səraqladın. Aşura günündə elə iki əsillərə hərəkət verdilər, Kərbəladan Şamə tərəf. Xanım Zeynəb düşmən qoşunundan xaiş eylədi, oğlu ölən anaları, qardaş ölən bacıları o başsız cənazələrin yanından aparmayın. Amma düşmən əksin eylədi, oğlu ölən anaları, qardaş ölən bacıları o yaralı cənazələrin, başsız cənazələrin yanından apardılar. Onda xanım Zeynəbin gözü yetişdi Hüseynin o yaralı cənazəsinə, belə baxdı Zeynəb, Hüseyn, mən fəda canuva qardaş, nə yaradır bədənin, batmısan qanuva qardaş, nə yaradır bədənin. Hüseyn, mən bura gəlmiş idim, İzzətlə, şökətlə. Mən bura gəlmiş idim, İzzətlə, şökətlə. Hüseyn, indi çıxıb gedirəm, Şimri cəfa pərvər ilə, Hüseyn. Bacıbı eylə dua, o kəsilən əllər ilə, ay qardaş. Hüseyn, Hüseyn, ələ lənətullahi ələl qavmi zalimin, la huvla və la quvvətə illə billahil aliyyul azim. Sallallahu əleykə ya Əbu Abdillah. Allah acil versin. Təşəkkür edirik. Gözəl səzinizdən qəlbinizi nurlandırdınız. Hazır biz Aşura gününün əhəmiyyətindən söhbət etdik və İmam Hüseyn əleyhissalamın hədəfi, qayəsindən söhbət etdik ki, hədəfi ilahidir və Allah Taala da Quran-ı Kərimdə buyurur ki, dünyada hər nə varsa fanidir. İllah Allah öz zatının sifətindən deyir ki, yəni mənim sifətimdən başqa Allah da, İmam Hüseyn də öz niyyətini Allaha bağladığına görə daimi qalır. Və belə bir məsələ var ki, əgər İmam Hüseyn əleyhissalam qiyam etməsəydi, bəzən nemətlər əlimizdə olanda nemətin qədrini bilmərik ki, indi imamət neməti ki, var idi əlimizdə, onun qədrini bilmədik deyə Allah imamı qeybə çəkdi və indi hamı imamın intizarındadır. Və yaxud da bəzən insan sağlamlığın qədrini bilmir xəstələnəndə və yaxud da malının qədrini bilmir kasıblayanda. Biz İslam ki, yaşayırıq, biz bu İslamı yaşadıq, gördük İmam Hüseyn əleyhissalamın qiyamı nəticəsində. Və imama hər cür fikir söylürlər, iradda tuturdular. Hətta indiki bəzi məsəbi fikirlər də deyirlər ki, səhv edib dövrün xəlifəsinə qarşı çıxıb ki, əlindəki İslam nemətinin qədrini bilmir. Əgər indi biz belə göstərsək onlara ki, imam qiyam etməsəydi, indi onlar hansı İslamı görərdilər? Onlar təbii ki, həqiqi İslamı görməyəcəkdilər. Həqiqi İslamı görməyəcəkdilər. Yəni, İmam Hüseynin qiyamı İslamın diri yaşadmasıdır. İmam Hüseynin qiyamı İslamın ayaqda qalmasıdır. Kərbəlanın qiyamı deyirik ki, xanım Zeynəb və İmam Səccadın əllə verib Kərbəlanı yaşatmasıdır. Amma İslamın yaşamasını deyirik ki, İmam Hüseynin qiyamı sayəsindədir. Yenə də ola bilsin ki, çıxışımızı dinləyərlər, baxarlar. Yenə də ola bilsin, irad gəldi, deyirik ki, İslamın yaşaması İmam Hüseynin qiyamına bağlı. Peyğəmbər qaldı bir kənarda axı. Əvvəla bunu deyim ki, ümumiyyətlə Peyğəmbər, Həzrət Peyğəmbər, yəni bir ata, atanın övladının yaxşılığından danışılırsa, o atanın ona qarşı hansısa bir pis fikir olmaz. Məsələn, yəni ata istəyər ki, əslində onun övladının fəzilətlərindən danışsınlar. Əsas bugünün əsas problemi elə bilirəm ki, budur. Məsələn, Peyğəmbərdən danışanda deyirlər ki, Allahdan danışmadınız. İmamdan danışanda deyirlər ki, Peyğəmbər var əvvəldə. Bunu demək istəyirəm ki, yəni bir ata istəyir ki, onun övladının fəzilətlərindən danışsınlar. Nə qədər ki, onun fəzilətlərindən danışırlarsa, ata əleyhin, əksinə bunu sevinər.
Ata sevinər ki, mənim övladımın fəzilətindən danışırlar. İndi biz ki, deyirik, İmam Hüseynin qiyamı İslamın yaşamasına səbəb oldu, İslamın yaşaması üçündür və bu gündə onun sayəsində gəlib çatmışıq buna. Bu təkcə həmin o misalda dediyimiz kimi məsələ deyil, Həzrət Peyğəmbərin sevilməsi üçün deyil. Düzdür, bu var. Düzdür, bu var ki, İmam Hüseyin Həzrət Peyğəmbərin balasıdır və nə qədər ki, fəzilətindən danışsaq, Peyğəmbər sevinir. Amma niyə? Çünki Allahın dini insanlara çatacaq. Allahın dini insanlara yetişəcək və insanlar İmam Hüseynin vasitəsilə xoşbəxt olacaqlar. İmam Hüseyin nicat gəmisi və hidayət çırağıdır. İnnəl Hüseyin misbahlı huda və səfinətun nəcah. İmam Hüseyin hidayət çırağı və nicat gəmisidir. Peyğəmbərin o ki, dillərə qiyamətdə, Peyğəmbərə ilk danışıq izni veriləndə Həzrət Peyğəmbərin ilk sözü nə olacaq? Ümməti, ümməti. İlahi, ümmətim. Allah ümmətim, ümmətini bağışlanmanı istəyəcək. Əgər dünyada bizlər ki, İmam Hüseynin vasitəsilə xoşbəxt ola biliriksə, bizlər ki, günahlardan paçlana biliriksə, bizlər ki, Allahın səadətinə, Allahın cənnətinə qovuşa biliriksə, nəinki cənnət? İmam Hüseynin vasitəsilə insan cənnətdən yuxarı pilləyə gedib çata bilir. İmam Hüseynin qiyamı ilə insan İmam Hüseyni ağlamaqla və yaxud da İmam Hüseynin ilə özünün vasitəsi ilə cənnətdən yuxarı pilləyə də gedib çata bilir. Quran necə buyurur? Quran-ı Kərimdə bir dənə ayə var. Əvvəlicə danışır mömin kişilərə, mömin qadınlara cənnət, cəhənnəm, bu kimi məsələlərdən danışır. Onlara ədin cənnətləri, altından çaylar axan, bu kimi misallar verir. Danışır. Ah, sonra deyir ki, amma Allahın razılığı əkbəru, bundan daha böyükdür. Allahın razılığını qazanmaq bundan deyir, daha böyükdür. İnsan İmam Hüseynin vasitəsi ilə Allaha razı olduğu işi həyata keçirdir axı. Allah ki, bizə demir, ihdinə sıratəl müstəqim, düz yola hidayət olun, düz yola gedin. Bizdən ki, bunu istəyir də, biz namazda necə istəyirik? Gün ərzində 5 dəfə, hər namazda da 2 dəfəndən təkrar hərəkətdə, əvvəlinci 2 rəkət Fatihə surəsi. Allahdan biz hidayət istəyirik, bizi doğru yola yönəltməsini istəyirik. Doğru yol İmam Hüseynin yoludur da. İmam Hüseynin yoludur, İmam Hüseynin özüdür. Biz Allahdan bu yola hidayət olunmamızı istəyirik. Əvvəldə bunu ona görə gətirdim ki, yəni Həzrəti Peyğəmbər bu işdən narahat deyil. Əksinə sevinir, çünki insanlar xoşbəxt olacaq İmam Hüseynin vasitəsilə. Və eyni zamanda da, əvvəlki söhbətimizdə də Quran-ı Kərimdən ki, ayələr gətirdik, Allah özü də özü onların itayətinə əmr edib. Allah özü bizdən istəyir ki, onlara itayət edəyək, əhl-i beyti itayət edəyək. Niyə? Çünki onlar bütün çirkinliyi və pisliklərdən uzaqdırlar. Paçdılar, münəzzəhdilər. Əhzab surəsi 33-cü ayədə, məhşur ayədə da bu dillər əzbərdir. İnnəmə yuridullah li yusibə ənkumur ricə əhləl beyt və yutahirəkum tədhira. Ki Allah siz əhl-i beytdən iradə edib ki, bütün çirkinliyi və pisliyi sizdən uzaqlaşdıracaq. Bunlar zatən paç və gəliblər dünyaya. Bunlar onsuz da paç gəliblər dünyaya. Və Allah da Quranında bunları bizə tanıtdırır. Biz bunların vasitəsilə hidayət oluruq. Bəli, Aşura günü İslamı ayaqda saxladı. Aşura günü İslam dinini ayaqda saxladı. Düzdür, indi irad olur ki, məsələn, İmam Hüseyin İmam Həsənin yanında səssiz dayanmışdı axı. İmam Həsənin tarixin bəzi səhifələrində İmam Həsənin Muaviyə ilə sülh imzalaması var. Gərək biz tarixi dəqiq araşdıraq. Hətta İmam Həsən şəhadəti çatdıqdan 10 il sonra da İmam Hüseyin Muaviyə ilə sülh bağlamışdı. İmam Hüseynin Muaviyə ilə sülh bağlamış, bəli. İmam Həsənin dövrü ilə İmam Hüseynin gələk dövrü araşdırılsın. Bayaq siz də mən danışandan sonra bir yerə toxundunuz. Gərək imamların atdığı addımlar hər biri öz dövründə elə bir addımlar atıb ki, və bu şəxslər ki var, bunları bir yerə toplasan sanki bir adamın atdığı addımlardır. Bunlar neynirlər? Hər birisi öz dövründə özünün uyğun addımlar atırlar. Mən yaxınlarda böyük alimlərimizin birindən, elə öz xalqımızın içindən çıxan böyük alimlərimizin birindən eşitdim bunu. Dedi ki, əhl-i beyti düzgün təhlil eləyə bilən, düzgün araşdıran şəxs əslində hər bir zamanda atacağı addımı öyrənə bilər bunlardan. Bəli, bu onun göstəricisidir. İmam Həsəndə ki, sülhə imza atma var idi, İmam Hüseyində o vəziyyət deyildi. Artıq o vəziyyət deyildi. Əvvəldə də toxunduq, Muaviyyə ilə Yezidin etdiyi hansısa işlərə. Və bir ən önəmli nöqtələrdən biri də budur ki, Muaviyyə düzdür
Allahın istədiyi bəndə deyildi. Hətta əhl-i beyti düşmən kəsilənə biz kafir deyirik də. Zahirən bəzi addımları atırdı. Amma Müavi çox siyasətçi idi. Hətta Yezidə də tapşırmışdı ki, İmam Hüseynindən beyət istəmə. Bir neçə şəxsi tapşırmışdı, biri İmam Hüseyn idi. Müaviyə bu addımları atmırdı. İmam Həsənin özündən də bu şeyi istəmirdi. Deyirdi, mən xəlifəyəm, müsəlman ümmətin başında oturmuşam, sən də bir kənarda qaldı. Məni itaət etdin, etmədin, bir kənarda deyən. Amma İmam Hüseyn də müşahidə edir ki, tarix hadisələrində bu məsələ yox idi. İmam Hüseyndən Yezid beyət istəyirdi. Müaviyə ki, dünyasını dəyişmişdi. İmam Hüseyn də Məkkə, Mədinədə idi, Məkkə, Mədinə. Yezid hələ Müaviyənin xəbəri gedib Ərəbistana çatmamışdı. Müaviyənin ölüm xəbəri Ərəbistana çatmamışdan Yezid xəbər göndərmişdi ki, bir neçə şəxsdən bildiyi İmam Hüseyn əleyhissalamdan mənim üçün beyət al. İmam Hüseyn əleyhissalamdan beyət istəyirdilər. Bir Allahın höccətinin bu beyətin içərisinə girməyi təbii ki, düz gəlməyəcəkdi. İmam Hüseyn bu addımı atmamalı idi. Düz deyək, digər imamlarda ola bilsin ki, bəzilərinin hakimiyyətində yaşayan imamlar var. Söhbət ondan getmir. Onlarda da vəziyyət başqa idi. Gələ burada da tarix təhlil olunsun. İndi inşallah bir veriliş gəlib onun barəsini təhlil edəyək. Bəli, İmam Hüseynin attığı hər bir addım bugün İslamın yaşaması üçün ən böyük addımlardan biridir, bəlkə birincisidir. Çox sağ olun, elimizdən bəhərləndi. Allah kömək olsun. Çox minnətdarı və qardaşın da səsindən bəhərləndi. Minnətdar ki, dəvətimizi qəbul edib gəldiniz. Çox sağ olun. Hörmətli tamaşaçılar, siz Qlobal TV-nin efirində Allaha doğru verişinə baxdınız. Sonda yenə də dəyərli Əhl-Bəyt mətbəximizin səsindən faydalanaraq verilişimizi tamamlayırıq. Sağ olun, gəlin görüşlərə qədər. Əziz Fatimə, Niqar-ı Basəfa Hüsən, Yaralı qəlbüvə, Atam anam fəda Hüsən, Yaralı qəlbüvə, Atam anam fəda Hüsən, Xuda bilir səni, Nə qədr ağa çox istərəm, Budur şərəf mənə, Xanım rüba bən o kərəm, Budur şərəf mənə, Xanım rüba bən o kərəm, Ağam, ağam Hüsən, Ağam, ağam, ağam Hüsən, Ağam, ağam Hüsən, Ağam, ağam, ağam Hüsən, Ağam, ağam Hüsən, Ağam, ağam, ağam Hüsən, Dua elə ağa, çataq bu ümdə mətləbə, qoyaq ürəkləri, zərih pak Zeynəbə, qoyaq ürəkləri, zərih pak Zeynəbə, sorar qəyyəqəb, Rinə gedək ürək yara, bir əldə boş beşik, bir əlimizdə quş vara, bir əldə boş beşik, bir əlimizdə quş vara, ağam, ağam Hüsən, Ağam, ağam, ağam Hüsən, Ağam, ağam Hüsən, Ağam, ağam, ağam Hüsən, Ağam, ağam Hüsən, Ağam, ağam, ağam Hüsən, Dua elə ağam, Hesare qüssəmi bölüm, Behiştir o zədə, Hüsən, Hüsən deyim ölüm. Behiştir o zədə, Hüsən, Hüsən deyim ölüm. Ölüncə mən gələk, əzə tutam qara giyəm. Nə qədri var nəfəs,
Ağam Hüseyn, Hüseyn deyəm, nə qədri var nəfəs. Ağam Hüseyn, Hüseyn deyəm, mənəm fədaiyim. Şəhidi dəştin ey nəvə, düşübdü başimə. Yenə həvayı Kərbəla, düşübdü başimə. Yenə həvayı Kərbəla, yuxuma hər gecə. Gəlir oba səfa hərəm. Nola ki qəbri və ağa ziyarətə gələm. Nola ki qəbri və ağa ziyarətə gələyəm. Salam olam çəməni ba səfasına ağamın. Çəməndə laləyi qolğun nümasına ağamın. Salam ola bacısı Zeynəbin cəlalətinə. Salam ola gözü yaşlı anasına ağamın. Salam o gözlərə ki, bu əzada ağlarlar. Salam ola şərəfi mənbəkasına ağamın. 1300 ildir tökür qəmli aşiq göz yaşını. Tapılmayıbdır hələ mən həm yarasına ağamın. Salam o oxların altda tapılmayan bədənə. Salam o qanlı dodaqda duasına ağamın. Səni qəsəm verirəm ey Xuda əbəl fəzləyə. Yetir bu nalələri Kərbəlasına ağamın. Nə Kərbəla, o biyaban ki su kənarında. O xatdı hər mələ dilsiz balasına ağamın. Nə Kərbəla ki, mələklər 1300 ildir baxır. O qumbəz üstəki qanlı ləvasına ağamın. O qumbəz üstəki qanlı ləvasına ağamın. Ələ lənətullahi ələl qavmi zalimin. La huvla və la quvvətə illə billahil aliyyul azim. Sallallahu əleyhinkə ya Əbə Əbdillah.